Bir neçə aylardır ki, məişət tullantılarına qarışan kanalizasiya suyu küçəyə axır. Xoşagəlməz mənzərə şəhərin General Mahmud Əbilov küçəsində yaşanır. Əraziyə məişət tullantıları səpələməklə yanaşı hər tərəfi üfunət bürüyüb. Yerli sakinlər deyirlər ki, problemin həlli üçün dəfələrlə müraciət ediblər, amma problem həllini tapmır. Uzun zamandır yaşanan problem xəstəlik mənbəyinə çevrilib. Onlar qeyd edirlər ki, küçədə zibil qutuları olmadığından həftələrlə zibillər daşınmır. Kanalizasiya sularına qarışan tullantılar əraziyə yayılır. Ən təhlükəsi də odur ki, az yaşlı uşaqlar bunun çirkablı su olduğunu bilmirlər. Sakinlər bu hala görə daha çox narahatdırlar. Şikayətçilər kanalizasiya arxlarının otlardan və məişət tullantılarından təmizlənməsini və məişət tullantılarının daşınmasını tələb edirlər. İllərdir buradan açıq kanalizasiya gedir bu arxdan. Üfunət iyindən, nətər deyim, belə elə pis qoxu gəlir ki, qapı-pəncərə açmaq mümkün deyil. Biz yayda qapı-pəncərə açmırıq elə bir. Ağcaqanad yığılır, pis iyi gəlir. Xahiş edirik əlaqədar təşkilatlardan köməklik eləsinlər, baxsınlar. Uşaqları çıxara bilmirik küçəyə. Özümüz yaşlı adam hava istəyirik. Hava yoxdur bu küçədə. Elə bir ki, tam pis vəziyyətdə. Biz illər boyu bu kanalizasiya sistemindən əziyyət çəkirik. Dolur, qabağı bağlanır, gitmir. Nə müraciətlərimizə baxan yoxdur. Dəfələrlə biz şikayətlər eləmişik. İndi yox, illər boyu olumuz bizim şikayətləri olub. Ancaq baxan yoxdur bura. Bilmirik kimə şikayət eləyək, kimə deyək sözümüzü. Bu kanalizasiya qabağı tutulub, baxan yox, axarı yox. Kanalizasiyaya gələn sular da hamısı bizim həyətin qabağındadır. Çıxılmaz vəziyyətdəyik, pis vəziyyətdəyik. Qamakhoza şikayət eləmişəm, bələdiyyə şikayət eləmişik. Baxmırlar, gəlib bir işə əncam çəkmirlər. Xahiş edirik, bu işə ciddi baxılsın. Yaranmış problemlə bağlı çəkiliş apardığımız zaman Xaçmaz rayon icra hakimiyyətindən bildirildi ki, sakinləri narahat edən problem dərhal nəzarətə götürülüb. Aidiyyatı üzrə qurumlara tapşırıqlar verilib. Ərazi məişət tullantılarından və çirkab sulardan təmizlənməyə başlanıldı. Könül Kazımova, Xanlar Qaraca bugün informasiya proqramı üçün.